Até dat ik vandaag nog maar naar JJ. Çoxlu Ərdəbil televizyonunda olan tərz bərnəmələrimə görə bölgələr adına tanıyırsınız. Sözün düzü, biliyəm ki, bizarız yox idi, mənim bu qiyafədə görürsünüz. Bəli, Farsın yüzillik cinayətləri, xiyanətləri və zülümləri bizim haqqımızda, Azərbaycanın məzlum millətinin haqqında mən də dilə gətirdi. Bu sidi ki, ərzə çatıbdı, bu sidi boş əldən işlənildi və heç yerə bağlı döyür, məgər Azərbaycanın milli hərəkətinə. Bu sidi ki, əvvəl əlüzlədi, adı açıq sözlü və Azərbaycanın milli hərəkətinin açıq sözlü sizə yetirmək istəyir. Mənim iki dənə sizə xahişim var. Birinci bu ki, bir saat vaxt ayırasınız və bu CD-yə diqqətlə baxasınız və üstündə fikirləyəsiniz. İkincisi də budur ki, bu CD-ni yaymaqda sizin haqqınızdan difa edən oğullarınıza kömək edəsiniz. Sağ olun. İstimar bir milləti yerini məhv eləmək üçün asimilasyon nöqqasını işlədir. Asimilasyon yəni o milləti əritmək, yəni fərhəngin, hoviyyətin, bütün varlığın, dilin əlindən almaq və ona bir dənə qonlarla bir hoviyyət vermək. Büyünləri zəval qoşayan nəsə xoş edin. Yüzün bundan qabaq ki, istimarın rədd İranda görsən edin, İranda istimarın əleyhinə olan inqilabları sındırmaq üçün Fars millətin ki, Afganistandan gəlmişdilər, seçdi və asimilasyon hüquqasını İranda olan millətlərin üstündə izra elədi. Birinci türklər, niyə ki türklər? İstimarın əleyhinə çox inqilabları edirlər və istimara əslən başa edirlər. Bu asimilasyon müdaməsində əvvəl iş gördülər, Türkün İranda olan milindiş hükumətini yıxdılar və yerinə dərs nişanində Farsi və Pəhləvi adında bir hükumət üstünə gətdilər. İkinci iş Tağacı Nəfərhəngi, Yahan Kəbixu Nəfərhəngi. Kəbixu Nəfərhəngidə əvvəl mənfi təbliğatlar Azərbaycan millətinin və türklərin əleyhinə başladılar. Türklərə torun eləmək, türklərə təhdir eləmək, onlara coş bəzəmək və olan fərhəngindən Adı aparanda xorlu fərhəng silahını işlətmək. İkinci iş, müsbət təbliğatlar Fars nicadlarısının xeyrinə aparırlar. Fars məsələn təməl edəsindir. Hatta İranın hüviyyətini tərif edəndə fəqat Fars əsasını təbliğ edirlər və bütün qovmiyyətdə məxsusən türklər yaddan çıxdı. Hatta gəlirlər, tüm Azərbaycan milləti Türkün o qəri dilinə danışırdı, müstəqim deyə bilmədilər ki, siz Türk görürsünüz, siz, məsələn, Farsınız.
Gəlirlər bunları Türkmüşdən çıxartmaq üçün. Bunlara qonularına Azəri adına bir hüviyyət yaradılar. Ki, Azərbaycan milləti, məsələn, qədim zaman Azəri imişlər. Türk də öyrəmişlər bunlar. Və sonra icbar, zorla, təmili halətində Türk olurlar. Və onun Azəri də yəni, Fars evlərindən imiş. Hətta Büyüləcəndə, 100 ildən sonra Büyüləcən idarəsi vardı. Büyünlərin İslami qiyafəsində olan Fars nicat pərəsti cəhirdən sonra o Fransızların zamanı Farsi zəlandakı onun rəisi Rəfsan Cavidin bir qanun təsbib elədilər və o qanun nəticəsində türkü sözlər və türkü adlar xarici və biqanı unvanı ilə İranda qədağan oldu. Hətta bu İslami qiyafə ilə nicat pərəstlik ki, İslamın bir dənə əvzəl unvanı istifadə edirlər və düz İslamın tərsinə əməl edirlər, daması vardır. O, bu vətənin belədi imanı, yəni vətənsevmək imanı. Böyükləri İranda vətənsevmək cürmdür, günahdır. Deyə ki, Bağış qalasında bir uşaq, günlərcə uşaq, deyir mən Azərbaycanlıyam, yaşasın Azərbaycan və bu cürmdən əsəlin bundağından qorunsun edirlər. Bəli. Amma Tarcımı Fərhəndinin o şun və bunlar əsərlərdir ki, bu Tarcımı Fərhəndiyə ilişən millətin adamları özlərindən uzaq edir, onlarda həqarət və hoviyyətsizlik ehsasını yaradır ki, özlərini alçaq görürlər, üzərində nəfs olurlar, tez avlanırlar, zor qalanında əsləm dəyənəmirlər və haqlarından ittifa edə bilməzlər. Vətən xayir və vətən qurularda olmayıb, orxaq və məlis şəxsiyyətsiz insanlar olurlar və istimal əlində bir alət olurlar. Özlərinə və öz millətlərinə xayir, iradəsiz və etimad bilər bu insanlarda olmaz. Və istimal eləyən millətin bərkən bir mövcud deyilər. Hər zaman İranda hər kəs yaşayır İran. Və onun sərhəndi, hüviyyəti, tarixi və hər şeyi gərək azad və qabiliyyətə olmaq. İranda biri müstəcir, biri sarıqana qoyur. Və əgər də sarıqana qarşıda kəsir, el gəlsin danışıqa kəsir ki, İran həqiqi sarıqdır. Həm təmədun sarıqdan, fərhəng sarıqdan, pahalı sarıqdan, hümmət sarıqdan, İrana fəli olmaq sarıqdan, genə İranın həqiqi sarıqdır. Severəm nifrətin tam son həddini, sevgi doğacaq, o sevgi ancaq. Severəm zülmün də məşəqqətini, ədalət doğacaq, ədalət ancaq. Dəti bənzəmək istəyirsiniz, amma kəndi kəndinizə bənzəmək istəmiyorsunuz. Biz istəyirik ki, nə olursa mən kəndim olum, nəyəm, iyi mi, iyiyəm, kötüyəm, bələm. Dedi ki, niyə bunu yazdın sən? Sən yazdın, başını bəlaya açdın. Niyə yazdın? Dedim, yazmaya bilməzdim. Bu mənim millətimin dərdi. Milləkə vurdular şərəfimizə. Verdik sahibimiz yenə də çox yaxşı. Yaxşı eləyib doğrudan bizə. Biri baran dedi, biri xər dedi. Biri baran dedi, biri baran dedi, biri baran dedi. Ruslar bizə baran deyər, qoyun. Baran. Öyle mi? Ha. Farslar da oradaki Azeri Türklerine her deyirler, eşek. Farslar da oradaki Azeri Türklerine her deyirler, her eşek. Benim bir şuarım, yani sloganım var. Ne olursa ol, kendin ol. Kendin. Kendin olmadan seni yiyecekler, mahvedecekler. Millətin öz sifəti olmalıdır, öz siması olmalıdır millət. Dil millətin varlığıdır. Ona görə ki, dil yoxdursa millət yoxdur. Millətin varlığı onun dilindədir, ana dilindədir. Ana dilimiz bizim bayrağımızdır, bizim şərəfimizdir. Dilimiz yoxsa biz millət deyilik.
Dinimiz yoksa biz millet değiliz. Dinimiz yoksa biz millet değiliz. Bana dar gelmeyecek, sana dar gelmeyecek. Mekberi kimler kalsın? Gömelim gel seni tarihe desem sığmazsın. Ey şehit oğlu şehit, isteme benden mekber. Sana ağuşunu açmış duruyor peygamber.